Məsləhət istəyirdim. Sizin adınızı mənə verirlər. Ala inək sortundan almaq istəyirəm. Bəli, ala inəklərdə, Avropa sortundan. Heç kəs burdan qoparda bilməz. Hə, gələ. Bax, bu qalır bizdə. Mən ondan alıb birini gətirəcəyəm. Almayacaqsan. İndi baxarsan. Mən alıb gətirəcəm. Seromu istədin, istəmədin. Alıb gətirəcəm ondan. Mən baxmayacam, almam. Yox, xeyr, olmaz. Ha, dedilər, olmaz, olmaz. Bir dənə pişik də qıraldan gəlsə olmaz. Nə inə, nə olur. Mən onu televizorda görmüşəm, bilsə nə boydadır. Dəvə boydadır. Şəhin, gözəl. Hələ bir yaxşı at da inşallah ona qoyacağım gətirəm. Salam, aleyküm. Aleyküm. Osurmaq ola. İstəmirəm, xoşlamıram o inəyə. Hələ deyir, bir alım, hələ adında Madonna qoyur. Nenirəm, mən onu. Deyilə nəyəsə adı olmalıdır. Üzvətə. Mən bunu sizin üçün istəyirəm. Alın gəlçəyəm inşallah, bu təzə ilə. Alacaq, almayacaq. Madon.